Zakir Bey, son olarak sərhədlər barədə fürsət düşmüşkən sual verim sizə. Düzdür, sizin mənim fidanı verəcəyi bir qərar deyil, amma ötən buraxılışımızda xatırlayıram ki, birbaşa yayımda qeyd eləmişdiniz ki, yaxın vaxtlarda quru sərhədləri açıla bilər. Amma açılmayıb hələ ki. Nə mane olur quru sərhədlərinin bağlanmasına yəni, və ya bağlı qalmasına? Son günlərdə bildiyiniz kimi yeni bir virus, meymun çiçəyi virusu dünyada hökm etməyə davam edir və ən son sərhəddə qədər, qonşu yurduna qədər gəldi virus və hal-hazırda bu virusun hansı səviyyədə şiddətli olacağını, Gürcüstanda ciddi şəkildə yayılmayacağını və yaxud da digər qonşu ölkələrdə olub-olmayacağını bilmirik biz. Çünki bu virusun ciddi şəkildə artmağa başlaması quru sərhədlərinin qapalı qalacağını göstərir. Amma hər ehtimala qarşı, biraz daha gözlədikdən sonra meymun çiçəyi virusunun aqibətini, qonşu ölkələrdəki durumu və yaxud da ki, Gürcüstandakı bu virusun daha da yayılmamasını nəzərə alaraq, biraz daha sərhədlərin qapalı qalması müvafiq orqana tərəfindən əslində məntiqli qarşılandı. Çünki yeni bir virus bəlası ilə qurtarmışkən digər virus bəlası, meymun çiçəyi virusu hal-hazırda tam sərhəddədir. Ona görə də sərhədlərin biraz daha qapalı qalma çox uzun olacağını düşünmürəm mən. Maksimum 2 həftə ərzində bu qərarlar da qüvvəyə minəcək. Sadəcə biraz daha səbr etmək lazımdır. Çünki meymun çiçəyi virusunun hansı hesablara verəcəyini və yaxud da yayılma şiddətinin necə olacağını çox da bilmirik biz. Ona görə də biraz daha səbr etməkdə fayda var.